dünyanın bu karvan kösündən gəlib. Dözümün bitmeyen gücündən gəlib. Yoxsa nağılların içindən gəlib. Özü nağıllara dönən analar. Gül dedi, ovcunda çiçək bitirdi. Sevinci paylayıb qəmi itirdi. Yuxsuz gözlərə yuxu gətirdi. Laylalar üstündə dinən analar. Saçına qar yağdı, yaz verdi bizə. Dünyanı görməyə göz verdi bizə. Özünə bənziyən qız verdi bizə. Ömrünü min yerə bölən analar. Özü şərik oldu ürək sirrinə. Gün oldu işlədi kişi yerinə. Bizim üçün od aldı kibriklərinə. Özü soyuqlarda donan analar. Oğlu sevinib qızı güləndə, sanki günəş gülür üzü güləndə. Evladın qaşında düyün görəndə, bulut tək qaralıb dolan analar. Saçını zamanın əlləri örür. Bu günlə yaşayıb sabahı görür. Dünyaya təzə, tər evladlar verir. Üzü çiçək kimi solan analar. Vətənin özünə ana dedilər. Oduna, közünə ana dedilər. Bir gün yad qızına ana dedilər. Nəvə muştuluğu alan analar. Ömrümü, günümü almışam sizdən. Damlayam, qopmuşam coşğun dənizdən. Oğlum desəniz də, deməsəniz də, mənim anamsınız, anam, analar. Müəllif Nüsrət Kəsəmənli. Səsləndirdi Furqani.